Yarışmamızı bugün Azərbaycanımızın gözəl diyarı Lerikin gəncləri davam etdirir. Deyirsiniz ki, şeir yazırsınız. Onda sizdən bir parça bir şeir deyim. Öz şeirlərinizdən təbii ki. Mən Azərbaycanın yaşına gəlmişim. Onları istəyərdim ki, Azərbaycanda şeirimdən çıxan Dostum, gəl yolunu Qarabağdan sal. Özgə diyarından keçmə amandır. Getməyə tələsmə, bir ömürlük qal. Gördüyüm bu torpaq Azərbaycandır. Boş vaxtlarımda futbol oynamağı sevirəm. Dostlarımla vaxt keçirmək. İndi siz qəbul imtahanlarına hazırlaşırsınız. Boş vaxtınız olur ki? Arıq bulur da. Arıq olur. Neçəci qrupa hazırlaşırsınız? İkinci qrupa. Maraqlarım klasikləri oxumaq, onların yaradıcılığına nəzər yetirmək. Yəni, şeir demək bacarığı, şeir dinləmək. Dinləmək yoxsa? Dinləmək, həm də şeir demək. Bədi qirayət. Bəli. 2015-ci ildə Günəş tam orta məktəbi bitirdikdən sonra pedagoji universitetə daxil olmuşam və hal-hazırda həmin universitetin daha çox orta müəllimliyi üzrə oxuyuruq. Yəni, gələn il məzun olacaqsınız? Xeyr, 5 illi idi bizdə. 5 illi? İxtisası, tarix çox. Həyatımızın əsas məqsədlərindən biri də vətənimizi tanımaq və tanıtmaq olmalıdır. Şəxsən bizim yarışmamızın məqsədi budur və fikrimizcə biz bunun öhdəsindən pis gəlmirik. Azərbaycanı tanıyaq və tanıdaq, əziz azərbaycanlılar.